Müəllim, öncə Yeni Azərbaycan Partiyasının qurultayında baş verən dəyişikliklərlə bağlı söhbətimizi başlamaq istəyirdik. Bu qurultayda əslində nə baş verdi? Əslində Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı zərurətdən bir yaranan qurultay idi və burada baş verən istənilən dəyişikliklər də zəruri addımlar idi. Çünki xüsusən Vətən müharibəsindən sonra həm regionda, o cümlədən ölkəmizdə yeni reallıqlar yaranıbdı. Və bu reallıqların fonunda artıq fərqli istiqamətlər, fərqli hədəflər daha doğrusu müəyyənləşibdir və bu hədəflərə çatmaq üçün də əlbəttə ki, yeni düşüncələr, yeni istiqamətlər müəyyənləşməlidir. Bu baxımdan da bildiyiniz kimi burada bir neçə dəyişiklik oldu. Birincisi, idarə nizamnamə dəyişildi. Bu nizamnaməyə uyğun olaraq artıq yeni struktur formalaşdı. İcra katibliyi ləğv olundu, şura ləğv olundu, şura üzvləri ləğv olundu, mərkəzi aparat formalaşdı və mərkəzi aparata uyğun da artıq yeni strukturlar, struktur bölmələr fəaliyyətə başlayacaqdır. Bunlar hamısı nizamnamədə öz belə deyək, əksini tapır. Digər bir tərəfdən Veteranlar Şurası formalaşdı. Veteranlar Şurasının formalaşması da eyni zamanda Yeni Azərbaycan Partiyasının həyatında bu və digər mənada iştirak eləmiş insanlardan formalaşdı. Bu da əlbəttə ki, gələcəkdə gənclərimizin Yeni Azərbaycan Partiyasının tarixi ümumilikdə hansı zərurətdən yaranıbdır? Yeni Azərbaycan Partiyasının yaranma tarixi təxminən müstəqilliyimizin əldə olunmamızdan bir müddət təxminən eyni vaxtlara təsadüf edir bildiyiniz kimi. Bu baxımdan da Veteranlar Şurasının da formalaşması vacib idi. Ölkənin də birinci vitse-prezidenti Mehriban xanım birinci müavin təyin olundu. Bax, bunun siyasi partiyanın bundan sonraki fəaliyyətində hansı formada təsir edəcəyini düşünürsünüz? Bax, bu yenilik, bu dəyişiklik nəyə hesablanıb? Əlbəttə biz birinci vitse-prezidentimiz hörmətli Mehriban xanımın fəaliyyətinə, ümumilikdə ölkəmizin ictimai-siyasi həyatında roluna və o cümlədən beynəlxalq aləmdə Azərbaycanın tanıdılması üçün, Azərbaycanın tolerantlıq dəyərlərini, multikultural dəyərlərini təkcə ölkə daxilində dünyada tanıdılması üçün, o cümlədən böyük idman və gənclər tədbirlərinə təşkilatçılıq baxımından yanaşmasını biz nəzər alanda və Mehriban xanımın ölkəmizdə birinci vitse-prezident təyin olunduqdan sonra dövlət idarəçiliyində yanaşmada yeni bir istiqamətin müəyyənləşməsinə biz nəzər salanda biz artıq belə bir fikir formalaşdıra bilərik ki, Yeni Azərbaycan Partiyasının qarşısında duran hədəflərdə məhz Azərbaycanın beynəlxalq, yəni Yeni Azərbaycan Partiyasının özünün digər xarici siyasi partiyalardan əməkdaşlığına zəmin yaradır. Yəni yeni bir mərhələ yaradacaqdır. Daha sıx əməkdaşlıqlar formalaşacaqdır. Cənab Prezidentimiz yadınızdadırsa, elə qurultayda söylədiyi nitqində belə bir hədəf də qoydu Yeni Azərbaycan Partiyasının qarşısında ki, tolerantlıq mühitinin, multikultural dəyərlərin nəinki qorunması, saxlanılması, hətta inkişaf elətdirilməsi Yeni Azərbaycan Partiyasının qarşısında da hədəflərdən biridir. Və bu baxımdan da Mehriban xanım Əliyevanın həm ölkə daxilində, həm digər xarici ölkələrdə tarixi dini abidələrin bərpası istiqamətində həyata keçirdiyi tədbirlər, o cümlədən həm Milli Məclisin deputatı olduğu müddətdə də xarici əlaqələrin qurulmasında atdığı vacib addımlar. Bütün bunlar hamısı və xüsusən birinci vitse-prezident kimi təyin olunduqdan sonra dövlət idarəçiliyində cənab prezidentimizə ən yaxın silahdaş kimi şəffaflığın, negativ halların aradan qaldırılması istiqamətində atılan vacib addımlar elə eyni zamanda da məsələn Yeni Azərbaycan Partiyasının həyatında da mühüm bir hədəflər olacaqdır ki, bunu da belə deyək, bu formada biz müəyyənləşdirə bilərik. Çünki yaxşı yadınızdadırsa,
bəzi yerli icra hakimiyyətlərində həbslər baş verəndə çox təəssüf ki, bu və ya digər mənada yerli Yeni Azərbaycan Partiyasının yerli şəhər və rayon təşkilatlarının sədri də sədrlərindən də bu işin içində olması əlbəttə ki, bu çox xoşa gəlməz bir hal idi. Elə həm də bu qurultayda bu yapın müəyyən qədər təmizlənməsi funksiyasını da daşıyırdı. Bəli, bu baxımdan da məsələ bu sadaladığımız əsas istiqamətlərin gələcəkdə Yeni Azərbaycan Partiyasının hədəfi kimi inkişaf etməsində Mehriban xanım Əliyevanın çox düşünürəm ki, orada birinci mavin kimi çox böyük töhfəsi olacaqdır. Zahid bəy, bir məqama toxunmaq istəyirəm. Deməli, bundan ümumiyyətlə Yeni Azərbaycan Partiyasının qurulmasında iştirak edənlər, 91-lər hərəkatının üzvləri var idi və bir müddət sanki partiyadan kimlərsə yerini belə deyək gənclərə verir və yaxud sonrakı nəslə verib kənara çəkiləndə bu bir narazılıqla qarşılanır. İndi də kifayət qədər yapda əziyyəti olan mı deyim, yəni yapın əsas idarəçilərinə olanlar yenə bunlar yenə də kənara çəkildilər və yaxud çəkdirildilər. Bundan sonra həmin narazılıq, o səs-küy çıxmayacaq ki. Bilirsiniz, Yeni Azərbaycan Partiyası təkcə ölkənin ən böyük siyasi təşkilatı deyil, eyni zamanda Cənubi Qafqazın ən böyük siyasi partiyasıdır və hakim bir partiyadır. Və bir Yeni Azərbaycan Partiyası canlı bir orqanizmdir. Əlbəttə, Cənab Prezidentimiz 7-ci qurultayda 91-lərin fəaliyyətinə, yəqin ki, siz də diqqət eləmişsiniz, çox böyük qiymət verdi və onların hətta o 90-cı illərin əvvəllərində o təşəbbüslə çıxış etmələrini Cənab Prezidentimiz yüksək qiymətləndirərək bu təşəbbüsü milli maraqlara uyğun olduğunu və öz, belə deyək, bütün şəxsi maraqlarından kənar milli maraqlarının üstün tutması kimi qiymətləndirildi. Əlbəttə ki, zaman keçir və zamanla ayaqlaşmaq lazımdır. Müasir zaman həmi yeni çağırışlar tələb edir və biz bir haqda qeyd elədik ki, artıq yeni bölgədə, cümlədən ölkəmizdə yeni reallıqlar var, yeni hədəflər müəyyənləşibdir və bu baxımdan da yeni düşüncələr, yeni addımlara ciddi ehtiyac var. Həmi burada yeni müasir dünyaya uyğun düşüncə tərzində olan insanlar mütləq Yeni Azərbaycan Partiyasının idarəçiliyində formalaşmalıdır. Artıq ki, biz gördük ki, bu istiqamətdə çox ciddi addım atılıbdır və eyni zamanda, bugünkü zamanda müasir texnologiyadan bildiyimiz kimi istifadə qaçılmazdır və hətta bu həyatımızın əsas bir hissəsinə çevrilibdir. Mən düşünürəm ki, əlbəttə ki, ola bilsin, bundan sonra da kimsə bu addım ata bilər və öz narazıçılığını bildirə bilər. Amma ümumilikdə ürəkdən Yeni Azərbaycan Partiyasına bağlı olan insanlar Yeni Azərbaycan Partiyasının 7-ci qurultayından sonra və ölkədə yaranmış yeni reallığa uyğun hər biri Yeni Azərbaycan Partiyasının bundan sonraki ictimai siyasi həyatında fəal iştirak edərək və yeni 7-ci qurultaydan sonra formalaşmış rəhbər heyətinin fəaliyyətini də həm dəstək olmalıdır və eyni zamanda yardımçı qismində çıxış etməlidir. Amma bəzən görürsünüz ki, həmin belə deyək, adamlar açıq şəkildə narazılıqlarını ifadə etməsələr də gizli badalaq siyasət həyata keçirirlər. Bax, belə şeydən narahat deyirsiniz ki? Əslində, mən bir daha deyirəm ki, 760 min üzvü olan bir partiyada əlbəttə ki, belə halların olması qaçılmaz deyil. Çünki bir daha deyirəm ki, bu 3 nəfərdən, 5 nəfərdən ibarət bir partiya deyil. 760 min insanın bir partiyada yığışması, toplaşması bu çox böyük bir rəqəmdir və təxminən ölkə əhalisinin 8%-ını təxminən aşağı-yuxarı təşkil edir. Və bu baxımdan da əlbəttə ki, burada kimsə vəzifəsindən kənarlaşdırılıb küskün düşürsə və Yeni Azərbaycan Partiyasına bu baxımdan hər hansısa bir ittiham irəli sürürsə və badalaq qurmağa çalışırsa, bu deməkdir ki, bu adam ümumilikdə Yeni Azərbaycan Partiyasına heç bağlılığı olmayıbdır. Sadəcə işinin xətrinə, vəzifə xətrinə Yeni Azərbaycan Partiyasının üzvü olubdur. Bunu başqa cür qiymətləndirmək olmaz. Yeni Azərbaycan Partiyasının üzvləri
Bu misyanı taşıyan adamlar her biri Yeni Azərbaycan Partiyasının amallarına xidmət etməklə ümumilikdə ölkəmizin güclənməsinə, qüdrətlənməsinə xidmət etmiş olur və heç kəs də unutmasın ki, Yeni Azərbaycan Partiyası hakim partiya olduğu müddətdə elə biz 44 günlük vətən müharibəsində parlaq bir qələbə qazanmışıq. Saad müəllim, bir məqamı, siz idarə heyətinin üzvü seçildiniz. Və eyni zamanda partiyanın əsas funksionerlərindən birisiz artıq. Yapın adından, yapın vitrinləri olan şəxslərin davranışında da müəyyən dəyişikliklər olacaq. Sanki mən onu hiss edirəm. Əslində, mən hər zaman onu da qeydənmişəm ki, Yeni Azərbaycan Partiyasının təhcə rəhbər heyətində olan insanlar deyil, ümumilikdə Yeni Azərbaycan Partiyasının hər bir üzvü özünün davranışlarıyla, insanlarla olan münasibətinlə, səmimiyyətlə bütün məsələlərə yanaşmalıdır və digər insanlara da bir nümunə olmalıdır. Çünki hər bir Yeni Azərbaycan Partiyasının üzvünün attığı addım və xüsusən əgər bu adam rəhbər heyətdə təmsil olunursa, bu bir örnək olmalıdır, bir nümunə olmalıdır və attığı addımlardan, danışığından, həyat tərzindən elə bir nümunə göstərməlidir ki, digər insanlar da Yeni Azərbaycan Partiyasına bununla nifrət deyil, rəğbət gətirsin və daha çox insanları Yeni Azərbaycan Partiyasında təmsil olmağına bir stimul versin. Yeni Azərbaycan Partiyasında artıq yeni gənclik var. Eyni zamanda prezidentin çıxışında, həm də bir partiya sədri kimi çıxışında yeni sistemin, yeni idarə etmə mexanizminin qurulması ilə bağlı tapşırıq verdi. Yəni, sanki bir refresh olundu partiya. Qarşıdakı bugünə keçmişə baxanda, yəni son 20 ildə, tutalım, Yeni Azərbaycan Partiyasının üzvü olmuş, bayaqla qeyd etdiyiniz kimi də, Yeni Azərbaycan vəzifəli şəxsləri belə müəyyən korrupsiya, rüşvətlə adı hallandı, hətta həbs olunanlar da var. Bax, bu yeni mexanizm dövrdə, yeni dönəmdə nələr baş verəcək ki, o hadisələr yəni təkrarlanmasın? Ümumilikdə biz cənab prezidentin 7-ci qurultayda çıxışında qarşıya qoyduğu hədəflərə biz nəzər salanda biz görürük ki, bu təkcə Yeni Azərbaycan Partiyasının qarşısında qoyulan hədəflər deyil. Ümumilikdə partiyamız eyni zamanda hakim partiya olduğu üçün bütövlükdə bəlkə də ölkənin qarşısında duran hədəflərdir. Bu hədəflər nədən ibarətdir? Siyasi dialoqun nəinki davam etdirilməsi, eyni zamanda bu sahənin daha da inkişaf elətdirilməsi və genişləndirilməsi. Çünki bunun müsbət tərəflərini biz artıq 44 günlük vətən müharibəsində gördük və 50 siyasi partiyanın birləşərək ölkə prezidentinin ətrafında birləşməsi bu çox vacib bir məqam edir. Və o cümlədən də siyasi partiyalar özündə cəmiyyətin ayrı-ayrı təbəqələrini birləşdirir deyənə, biz burada ən böyük uğurlarımızdan biri xalqımızın birliyi kimi qiymətləndirə bilərik. Növbəti bir hədəf şəffaflığın artırılması, dürüstlüyün artırılması. Bu baxımdan da biz nəzər salanda görürük ki, artıq yeni bir mərhələ başlayır. Əlbəttə ki, korrupsiya halları istənilən ən inkişaf etmiş ölkələri də biz diqqət edəndə biz görürük ki, zaman-zaman bu ölkələrdə də korrupsiya halları mövcuddur. Və bunun qarşısını görüb qarşısını almaq tamamilə fərqli bir şeydir və bugün ölkədə bu istiqamətdə çox vacib və mühüm addımlar atılır. Biz bayaq buna qısaca toxunduq və indidən sonraki mərhələdə bu sahənin yəni korrupsiya və rüşvətxorluğa qarşı mübarizənin daha da inkişaf elətdirilməsi və bu halların tamamilə yığışdırılması istiqamətində mən elə gəlir ki, cənab prezidentimiz növbəti bir hədəflərin biri kimi bunu müəyyənləşdirdi. Digər bir hədəf gənclərlə işin əhəmiyyətinin və keyfiyyətinin artırılması. Bu çox vacib məsələdir, çünki nəsillər dəyişir. Biz dünənki gənclər idik, bugünkü artıq orta nəslin nümayəndələriyik. Sabah biz daha yaşlı olacağıq, bizim yerimizə başqaları gələcəkdir. Və gənclərdən işin səmərəliyini artırmaq, bu həm Azərbaycan tarixinin yaxşı mənimsənilməsi, o cümlədən böyüməkdə olan gənc nəslin vətənpərvəri ruhunda yetişməsi, hansılar ki, biz 44 günlük vətən müharibəsində də bunun əyani sübutunu gördük. Və digər bir tərəfdən də gənclərimizin
daha güclü və qüdrətli Azərbaycan qurulmasında müasir biliklərə yiyələnməsi, vətənpərvər olması və savadlı, təhsilli dövlətinə, xalqına, millətinə bağlı bir ruhda yetişməsi üçün də cənab prezidentimiz bir hədəf kimi də bunu müəyyənləşdirdi. Digər bir hədəf, bayaq biz bu məsələyə toxunduq, tolerantlıq mühitinin multikultural dəyərlərin nəinki qorunub saxlanılması və bunun inkişaf elətdirilməsi. Bu, bilirsiniz, Azərbaycanın uğurlarının bir hissəsidir və vacib hissəsinin biridir. Çünki bayaq da biz qeyd elədik, həmin ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın rəhbərliyi ilə təkcə ölkə daxilində deyil, bir çox ölkələrdə dini, tarixi abidələrin bərpası, restorasiyası, yenidən qurulması istiqamətində atılan addımlar eyni zamanda bütövlükdə xalqımıza həmin dövlətlərdə olan bir baxışın dəyişdirilməsi də ehtimal edir. Və heç də təsadüfü deyil ki, vaxtilə Roma papası da Azərbaycanda olarkən, Rusiya Xristiyan Patriarxının Azərbaycanda olarkən, Azərbaycanda nə qədər tolerantlıq mühitinin yüksək səviyyədə olması və hər ikisinin də özlərinin də qeyd etdiyi kimi bütün dünyaya nümunə göstəriləcək bir dəyərlər kimi burada formalaşıbdır. Bu baxımdan da bu hədəfləri biz baxanda və əlbəttə ki, dayanıqlı inkişafın təmin edilməsi. Bu, əlbəttə ki, ən vacib məqamlardan biridir. Bu, digər məqamlar kimi də bu, çünki ölkəmizin daha güclü, daha qüdrətli olması üçün çox vacib addımlardır. Çünki son 17 ildə ölkəmizdə cənab prezidentimizin təşəbbüsünlə ölkəmiz dünyanın nəhəng enerji layihələrinin nəinki təşəbbüskarı və hətta bunun reallaşdıran bir ölkəyə çevrilməsi, ölkəmizin nəqliyyat və logistika mərkəzinə çevrilməsi, bütün bunlar əlbəttə ki, iqtisadi inkişafımızın məhz bir istiqamətidir. Növbəti bir hədəf də, cənab prezident orada qeyd edir, siz də diqqət elədiniz, şəhid ailələrinə və müharibə əlillərinə daimi diqqət mərkəzində saxlamaq və buna bütün Yeni Azərbaycan Partiyasının fəallarını bir çağırış elədi ki, hər zaman bu təbəqədən olan insanlar diqqət mərkəzində olmalıdır. Yəni, əsas mən bir neçə prioritet sahələri, bir neçə hədəfləri artıq o qurultayda səslənən və partiyamızın qarşısında duran hədəfləri mən sizə demiş oldum. Və bu onun göstəricisidir ki, doğrudan da Yeni Azərbaycan Partiyasının həyatında yeni bir mərhələ başlayır, yeni bir era başlayır. Artıq fərqli yanaşma, fərqli düşüncə, daha çox fərqli istiqamətlərdən işləmək və bu işin coğrafiyasını və məştabını genişləndirmək. Əlbəttə ki, bu o demək deyil ki, Yeni Azərbaycan Partiyası bundan əvvəlki illərdə hər hansısa bir başqa bir formatda işləyibdir. Yeni Azərbaycan Partiyası yarandığı gündən bugünə kimi xalqın rifahı, ərazi bütövlüyümüzün bərpası vaxtilə bu nizamnamədə öz təsdiqini tapırdı və ölkəmizin inkişafı istiqamətində çox vacib addımlar atıb və ölkəmizin ictimai siyasi həyatında hər zaman başlıca rol oynayan bir siyasi partiyadır.